Vaxtınız xeyir. Azadlıq Radiosu TV-nin fərqli xəbərlər verilişi yeni həftədə yeni reportajları ilə efirdədir. Ölkədə gedən hadisələrdən gündəlik xəbər tutmağın bir yolu da Azadlıq Radiosu TV-ni izləməkdir. Reportyorlarımızın çəkdiyi bir-birindən maraqlı süjetləri isə sizə mən təqdim edirəm. Sevinç Hüseynzadə. Bugünkü xəbərlərdən. Bakıda 16 siyasi partiya və təşkilat bir araya gəlir. Bakıda bir çox məktəblərdə dərs il öncəsi təmir başlayıb. Gözəllik müsabiqəsində Azərbaycanı təmsil edən qız müəyyənləşdi. İndi isə fərqli xəbərlər daha ətraflı. Seçki yaxınlaşdıqca siyasi partiyalar arasında da canlanma müşahidə olunur. Həftə sonu bir qrup müxalifət partiyası toplaşaraq yeni siyasi birlik yaratdıqlarını elan ediblər. Müxalifət düşərgəsinin əsas partiyaları hələ ki müşahidəçidirlər. Rəna Allahverdiyeva yeni birliyin nə dərəcədə ciddi qüvvə olduğunu araşdırıb. Müxalifət partiyalar birləşərək yeni siyasi birlik yaradıblar. Demokratik Qüvvələrin Məşvirət Məclisi adlanan birliyin yaradılmasına avqustun 24-də Müsavat Partiyası istisna olmaqla 17 siyasi partiyanın iştirak etdiyi toplantıda qərar verilib. Azərbaycan Dünyəvi Partiyasının sədri Şakir Ulubəyin sözlərinə görə məclisin yaradılmasında əsas məqsəd müxalifət qüvvələri arasında əməkdaşlığın daha da genişləndirilməsi və müzakirələrin davamlılığını təmin etməkdir. Və məlum oldu ki, bütün müxalifət partiyaları birgə birlik yaratmaq ehtiyacındadırlar. 16 partiya heç kimin təzyiqi olmadan özləri, hətta mən sədr idim, aparıcı idim, mən heç hadisələrin belə çevik baş tutmasına bir tərəfdən çox sevindim, amma hesab elədim ki, bir neçə müzakirə davam edərdi və birlik haqqında hansısa təklif olardı, amma partiyaların özləri hansısa bir məşvərət məclisinin yaranmağını təklif elədilər və səsə qoyuldu Xalq Cəbhəsi partiyasından başqa hamı məşvərət məclisi adlanmasını tərəfdarı oldular. Sadəcə orada Ümid partiyası ilə Demokrat partiyası, onlar Qarabağ blokuna daxil olduqları üçün. Onlar hesab elədilər ki, biz bu məsələni partiyada müzakirə edək, razılıq alınsın və biz sonrakı müzakirələrdə partiyanın rəyini səsləndirəcəyik. Tədbirdə iştirak etsə də Demokratik Qüvvələrin Məşvət Məclisinin yaradılması üçün səs verməyənlərdən olan Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri müavini Fuad Qəhrəmanlı partiyanın Məşvət Məclisinə qoşulmamasına səbəb kimi İctimai Palatada təmsil olunduqlarını deyir. Xalq Cəbhəsi olaraq biz müxalifət düşərgəsində mövcud hakimiyyətə qarşı mübarizə aparan demokratik dənişlər istiqamətində çalışan birliklərin yaranmasını təqdir edirik və o cümlədən də 16 partiyanın bir araya gələrək yaratdıqları məşvərət məclisinə uğurlar arzulayırıq. Səmərəli əməkdaşlıq mexanizmi kimi İctimai Palatanı görürük və eyni zamanda bu çərçivədə bütün yeni yaranan qurumlarla, siyasi qüvvələrlə də məsləhətləşmələri iki tərəfli və çox tərəfli müzakirələrə də açıqıq. İctimai Palatanın Koordinasiya Şurasının üzvü Pənah Hüseyin yeni yaranmış məclislə İctimai Palatanı müqayisə edərək deyir ki, mən belə mətbuatdan belə başa düşdüm ki, bu siyasi partiyaların bir təsisatı kimi nəzərdə tutuldu. İctimai Palata isə fərdi üzvlüyə əsaslanan həm siyasi partiya nümayəndələri, həm tanınmış vətəndaş cəmiyyəti nümayəndələri, həm demokratik media nümayəndələri ayrı-ayrı bu rəy mərkəzlərini təmsil edən tanınmış şəxslərin, ziyalıların iştirakı ilə yaradılmış bir vətəndaş hərəkatıdır. Ona görə də bunlar bir-birindən tamamilə fərqlidir. Prinsip etibarilə əlbəttə ki, təşəbbüslərə də uğur arzulamaq qalır. Yəni, bir şey alınacaqsa və bu işin xeyrinə olacaqsa, buna ancaq bu arzu olunan məsələdir ki, belə şey olsun. Yeni yaranmış demokratik qüvvələrin Məşvəyət Məclisində təmsil olunan Azərbaycan Liberal Partiyasının sədri Əvəz Temirxan gələcəkdə İctimai Palata ilə Məşvəyət Məclisinin bir araya gəlməsini istisna etmir. Bu, irəliyə doğru atılmış yarım addım belə olsa müsbət dəyərləndirmək lazımdır və ümid edirəm ki, gələcəkdə İctimai Palatada olan partiyalarda əməkdaşlığı davam etdirmək lazımdır. Hətta sıx əməkdaşlığa getməyin zəruriliyini mən xüsusilə vurğulamaq istərdim. Mən belə düşünürəm ki, bütün bu qurumlar hamısı, bütün bu qurumlar Azərbaycanda müxalifət arası, müxalifət daxili, müxalif qurumların hamısı
bir hədəfə vurmalıdırlar, demokratik seçki qabalı mühitin yaradılmasına. Azərbaycan Dünyəvi Partiyasının sədri Şakir Ulubəy bildirir ki, siyasi partiyaların bu birliyi hərəkata da çevrilə bilər. Müsavat Partiyasının məclis üzvü Aydın Acalov faciəli şəkildə həlak olub. Avqustun 25-də yol qəzasında vəfat edən Aydın bəyi yəqin ki, çoxlarınız, xüsusilə də müxalifətin aksiyalarını yaxından izləyənlər sifətdən tanıyacaq. Onu tez-tez etiraz aksiyalarının önündə görmək olurdu. Ölüm bir gündə geciksəydi, indi o Amerikada oğlunun yanında olacaqdı. Söhbət Müsavat Partiyasının məclis üzvü Aydın Acalovdan gedir. Ölümündən qabaq səfərə hazırlaşan müsavatçı avqustun 25-də avtomobil qəzasında vəfat edib. Hökməli dairəsinin yaxınlığında KAMAZ markalı maşın Aydın Acalovun idarə etdiyi maşının üstünə çıxıb. Bir gün sonra Əhmədli qəsəbəsində onunla vida mərasimi keçirilib. Dəfin mərasimində Müsavat Partiyasının başqanı İsa Qəmbər, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və 100-dən çox ictimai fəal iştirak edib. Dəfindən sonra İsa Qəmbər mərhumun məzarı önündə çıxış edib. Əli, 2 nəfər aparsınız, yaxşı olar. Fəlsəfə doktoru Aydın Acalov müxalifətin etiraz aksiyalarının fəal iştirakçısı idi. O, 2010-cu ildə Müsavət və Azərbaycan Xalq Cəbhəsi Partiyasının yaratdığı seçki blokunun loqotipinin, eləcə də partiyanın bir sıra seçkiyə aid şüar və devizlərinin müəllifi idi. O yanı təmir, bu yanı təmir. Amma orada kimlər və necə oxuyacaq hələ bilinmir. Söhbət Bakıda təmirə başlayan bir neçə məktəbdən gedir. Təmirdən çıxandan sonra bu binalarda şagirdlərə təklif olunan yenilik varmı? Ətraflı Şahnaz Bəylərqızı və Turxan Kərimovun reportajında. Sentyabrın 15-i yeni dərs ilində bu səsi məktəb zəngi əvəz etməlidir. Təbii, əgər təmir işləri vaxtacan başa çatsa. Bakının Xətai rayonunda yerləşən 25 saylı məktəbdə hələ ki təmir tikinti işləri davam edir. Məktəbin direktoru və tikintidə çalışanlar yeni dərs ilinə kimi məktəbi şagird və müəllimlərə təhvil verəcəklərini bildirirlər. Məktəbin direktoru Nəbi Nağıyevin sözlərinə görə, işçi ay günlərində istirahət etmədən məktəbdə tikintinin gedişi ilə yaxından maraqlanıb. Direktor deyir ki, 30 ilə yaxındır əsaslı təmir edilməyən məktəbin hazırki vəziyyətini görənlər təəccüblənirlər. Elə yüksək səviyyədə təmir olunur ki, inanın bəzən də gözlərimizə inana bilmirik. Valideynlər də, müəllimlərimiz də, şagirdlərimiz də, bütün kollektivimiz də gəlib öz gözlərinə inanmırlar. Yüksək səviyyədə döşəməni siz, yəni təmiz taxta olan döşəməni görürsünüz. Yüksək səviyyədə yanğından mühafizə sistemini yəqin ki, görəcəksiniz. İşıqlandırma sistemi, kanalizasiya sistemi və ondan da əlavə məktəbin hər tərəfi 24 saat ərzində su ilə təchiz olmağı üçün yüksək səviyyədə kənlər qoyulub, qoşulub. Mən nə deyərdim? Ancaq bizdən təhsil vermək, şagirdən təhsil almaq hamımızın borcu olmalıdır. Məktəbin maddi texniki bazasının yeniləşdiyini deyən Nəbi Ağayev, şagirdlərin informatika dərslərinin keçirilməsi üçün yeni kompüterlərin verildiyini də bildirir. Artıq bizdə bu dəqiqə 33 nəfərə aid, çünki uşağımız müsahibə o qədər çox deyil, 33 dənə ədəd kompüter var. Kimya kabineti veriblər, bütün kimya kabineti, yəni şey, sıfırdan başlayaraq axıra kimi, fizika kabineti, biologiya kabineti, bunları veriblər. Müəllimlərin maaş məsələsinə gəldikdə isə, ürəyimin sözünü qoy, deyim ki, bunun maaşın burada dəxli yoxdur. Yəni ki, təhsil verən müəllim istəyir 100 manat alsın, istəyir 1000 manat alsın, onsuz təlim verəcək, təhsil verəcək. 98 manat maaş alan məktəbin texniki işçisi Nazlı Məmmədova da yeni dərs ilinə qədər bütün işlərin tamamlanacağını düşünür. Həlbət ki, əgər işçiyiksə, işə format olmuşuqsa, maaş alırıqsa, çatdırmalıyıq da, sənə qurba, uşaqlara görə necə deyərlər. Məsuliyyətdir də, məsuliyyətimizi yəri yerinə yetir. Uzağa gələn həftənin ayın birinə kimi maşallah qutaracaq. Bu işlərə görə əlavə maaş alacaqsınız mı? Sualın isə Nazlı Məmmədova belə cavab verir. Yox, hələ olmaz. Onu hardan verəcək? Hardan verəcək? Özünün maaşı belə deyir. Xətai rayonunda yerləşən 88 saylı məktəbdə də təmir işləri davam edir. Biz orada olarkən məktəbin dam örtüyü qırılanır, fasadında isə aqlay daşlar vurulurdu. Məktəbin Bakı-Şəhər İcra Hakimiyyəti tərəfindən təmir edildiyini deyən direktor Həcər Rəhimova tikinti xərclərinə qarışmadıqlarını bildirir və əlavə edir ki, avqustun 29-una məktəb tam təhvil veriləcək. İndi də içəridə demək olar ki, bütün işlər qurtarıbdır. Bu dəqiqə yerləşdirmə işləri gedir.
Yəni ki, döşəmələr də laklanıbdır, hər bir şeylər. Hal-hazırda sinif otaqlarında bu inventarların, mebellərin zadın yerləşdirilməsi işləri gedir. Həyətdə də ki, özünüz görürsünüz. Demək olar ki, həyətdə də iş qutarıbdır, bir balaca o tərəfdə iş qalıb. Bundan sonra yaşıllaşdırma idarəsindən gəlib yaşıllaşmanı. Belə ki, ayın axırına söz verirlər, 29-u günü tam bina təhvil veriləcəkdir. Həyətdə ki, ayın 5-in 6-sına yəqin ki. Müəllimlərin diqqətdən kənara qalmadıqlarını deyən Həcər Rəhimovanın sözlərinə görə, ölkənin iqtisadi göstəriciləri yüksəldikcə müəllimlərin maaşları da artırılıb. Məktəblərdə təmir işləri gedir. Bəs bütün bunların təhsilin keyfiyyətinə töhfəsi varmı? Bəzi müstəqil ekspertlər görülən işləri kosmetik dəyişikliklər sayır. Onların fikrincə, real islahatlardan isə söz belə gedə bilməz. Direktor Həcər Rəhimov isə fərqli düşünür. Fikrini düz saymıram. Məktəb paralel gedir bunlar, paraleldə əladır. Yəni, paraleldə getməlidir. Yəni, nətər, deməli, uçuq, sökük, başından daman yerdə, elə təhsil içərdən düzdən, orada heç həvəs də olmaz oxumağa. Hər halda bunlar ikisi paralel getməlidir, paralel də gedir bizdə. Yəni ki, təhsilin islahatları da gedir, bu dəqiqə milli kurikulum həyata keçirilir. Məktəb yaxınlığında yaşayan sakinlər isə düşünürlər ki, təhsil sistemində islahatlara ehtiyac var. Bəzi-bəzi müəllimləri hamısına aiddir, əleydən keçirmək lazımdır. Dərs keçmirlər, bir az səhlənkarlıq eləyirlər, düzdür, hamıya aiddir o. Amma ki, görürsünüz ki, elə hallara tez-tez rast gəlirik. Hərdən məsələn, nəvələrim də gedir, narazıyam ki, orada çox şey pul yığırlar. Hər bir şeyə pul yığırlar. Ondan nazirin xəbəri yoxdur axı. Ondan bizim prezidentimizin xəbəri yoxdur. Bir də görürsün, uşaq gəlir, deyir, filan pulu verir, bəhmən pulu verir, adam biraz pis baxır. Ancaq mən uşaqları evdə deyirəm ki, ondan bizim nazirimizin xəbəri yoxdur. Qarabağ cinsinə mənsub, hətta Qarabağı belə görüb gəlmiş atla yanaşı at çapmaq istəyirsiniz. Bunun üçün 10 manat pulunuzun olması, bir də Bakı Dövlət Cıdır Meydanının ünvanını bilməyiniz kifayət eləyər. Bu meydandan Nəzrin Nəzirovanın hazırladığı reportaja baxa bilərsiniz. Ürəyinizdən at çapıb, cövlan etmək keçsə, bunu cəmi 10 manata reallaşdırmaq mümkündür. Bunun üçün Bakı Dövlət Cıdır Meydanına baş çəkmək kifayətdir. Burada atçılığın cıdır idman növünə üstünlük verilir. Məşqçi Emin Atayev deyir ki, ümumilikdə 140-a yaxın at saxlayırlar. Çoxu xarici cinslərdir. Əsasən də ingilis atlardır. Eyni zamanda Fransa və İrlandiyadan da atlar var. Fransadan atı var, gəlmə atıdır. Yəni, yaxşı nəticə göstərdiyinə görə, yaxşı qaçdığına görə Türkiyəyə yarış aparırlar. Türkiyədə internasional deyilən bir yarış var, dünyanın hər yerindən ora qatılırlar. İndi yoldadır bu dəqiqə gedirlər, ona yarışa gedirlər. Bu atların əksəriyyəti şəxsi atlardır. Məşqçi onlara bir aylıq qulluğun xərclərindən danışır. Ata yaxşı baxımla, ata rəsqod olar 200 manat, 220 manat bu civarına, yəni yaxşı baxımla. Onun meyvəsini, vitaminini alıb versən, 200 manat, 220 manat civarında xərci var. Belə saxlanma haqqı 250 manat, 300 manat. Məşqçi deyir ki, bir aydan çoxdur bura yeni atlar gətirilib. Bu atlar Gürcüstanda müxtəlif cinslərdən alınan balılardır və yarışlar üçün yetişdirilir. Meydançada məşq edən Çapar Camal Tağıyev isə öz atından ağız dolusu danışdı. Çempion, çempion. Ən belə pis nəticəsi ikinci yer olub. O da ki, müəyyən səbəblərə görə travması olub belə. Amma belə pastayanı birinci olur. Camal Tağıyevin dediyinə görə Savalan adlı bu at Qarabağ cinsindəndir. 4 ildir ki, yarışları çıxır. Camal Tağıyev yarış atlarına edilməli olan xüsusi diqqətdən, düzgün qulluğundan da danışdı. Gündəlik qulluq tələb edirlər. Bunların təmizliyi, yeməkləri, onlardan da əlavə ən azından bunlarla o insani cəhətdən yaxınlaşıb biraz sual vermək, hər bir şey bunların hamısı xeyirlədir. Bunlar gündəlik insan qayğısına ehtiyaclar olur. Baxır, biri təbii ot verir, biri yonca verir. Belə ot vələmir. Əsasən çox vaxt meyvələr də daxil olur ora. Alma, yer kökü, qarpız. Məşqçi Emin Atayev deyir ki, yerli at cinsləri ilə xarici cinslər yönüşcə fərqli olduqları kimi, onlarla davranış, qulluq da fərqlilik tələb edir. İngiliz atının özünün baxımı belədir ki, hər şey qayda qanun, hər vaxtı vaxtında olmalıdır. Yəni, dəqiqəsini belə gözləməlisən ki, hər gün eyni vaxtda, eyni saatda bunlar bəslənilsin, yedizdirilsin. Qarabağ atlarına, ingilis atlarının fərqi ondadır ki, ingilis atlar nəzərdə tutulub 4000 metr məsafəyə, yəni qaçış şeyi.
Qarabağ atında xüsusiyyətləri, gözə xüsusiyyət odur ki, 100 kilometr olsun, 150 kilometr olsun, 50 kilometr olsun, uzaq məsafəyə qaçan atlardır, yəni Qarabağ dilboz atları, yəni bizim yerli cinslərimiz. Dözümlü olduqlarına görə çox fərqlidirlər. Məşqçi deyir ki, atların qidalanmasına, təmizliyinə xüsusi diqqət ayırırlar. Çünki onların yarışda hansı uğur göstərmələri bundan çox asılıdır. Bu atların nallanmasına da xüsusi önəm verilir. Yəni, normalda yarış atlarının nalı 25 gün, 30 gün ərzində dəyişməlidir. Bir də ondan ibarət ki, yəni, alüminium nal var, bir də dəmir nal var. O dəmir nal qış üçündür, yəni at yarışa hazırlandığı müddət, qış vaxtı, yarış olmayan vaxtda dəmir nalla nallanır. Yarış vaxtında isə orada o qram söhbəti var da, ata ağırlıq olmasın deyə yarış atlara alüminium nal vururlar. Ki o yüngüldür, at özünü rahat hiss edir. Bu belə su vurulur ki, nallanandan sonra yəni o mıxın yeri haradasa biraz tutulsun, mıx boşalmaz. Dövlət Cıdır meydanında yerli Qarabağ dilboz atları da yetişdirilir. 14 yaşından bəri atçılıqla məşğul olan məşqçi Şükür Vəliyev isə həvəslə bu atlar barədə məlumat verir. Deyir ki, nəsli azalan bu atlar bəzi sahibkarlar tərəfindən yetişdirilir, çoxaldılır. Şükür Vəliyevin dediyinə görə bu atlar mini üçün digər cins atlardan daha dözümlüdür. Bu da yenə sarab Qarabağ cinsləri atlarının qayğı kimi saxlanılmış, istifadə olunmuş atlardan biridir. Bu da həmsinin tanınmış cüzdürlərdə, çox cüzdürlərdə iştirak edir, çox nailiyyətləri olmuş bir at. Hal-hazırda da Qarabağ cinsinin artırılması üçün istifadə olunmuş ayqıraq. Məşqçi Emin Atayev isə bahalı özəl atlarından da bəhs etdi. Bu zimicəri bunu ucuz almışıq almağına, bunu yararsız bir at kimi saxlayırdılar, saxlayanda. Biz bunu aldıq, bunu yaxşı baxım göstərdik. Məşq elətdirdik yarışlarda, bir iki yarış çapdı. Üçüncü yarışını Azərbaycanda Priz SSR deyilən bir, yəni köhnədən qalmış bir yarış var da, önəmli yarışdır. Yəni at üçün il ərzində elə bir ən güclü yarış o sayılır. Dünyada da ən güclü yarışlar elə hər yerdə o yarış sayılır. O yarışı qazandı. Sonra ikinci qalır, üçüncü qalır bu at. Çox özəl atdır, yəni çox önəmli atdır. Burada yarış atları ilə yanaşı minik atlar da saxlanılır. Həvəsi, bacarığı olan hər kəs bu atları çapa bilər. Nizami Abbasov artıq 2 ildir ki, at çapmağa həvəs göstərir. Dediyinə görə həftədə bir neçə dəfə bura gəlir. 2 ildir hal-hazırda məşq eləmişəm, məşq olmuşam. Bura da yeni, təzə gəlirəm bura. Məsələn, həvəs, heyvanlara sevgi elə. Asanet isə Bakıya ailəsi ilə birlikdə Maxaçqaladan qonaq gəlib. Я занимаюсь конным спортом и хожу в конноспортивный клуб Оджигит. Когда мы приехали в Баку, в первую очередь мне захотелось посидеть здесь Бакинский ипподром. И вот и когда мы сюда приехали, мне здесь очень понравилось ездить на лошадях. Это очень интересно, весело и занимательно. Bu meydanın ən yaşlı atı isə Qarabağ cinsinə mənsub olan Aypara'dır. Onun 23 yaşı var, yarışlarda çoxlu nailiyyətləri olub. İndi isə yaşlandığından yarışlarda iştirak etmir. Məşqçi Şükür Vəliyev deyir ki, bu at Ağdamı da görüb. Keçən həftə sonu Bakıda Azərbaycanın mədəniyyət gözəli seçildi. Bu gözəl sentyabrda Bakıda keçiriləcək dünya mədəniyyət gözəlləri arasında Azərbaycanı təmsil edəcək. Azərbaycan gözəli seçimində nələr yaşandı və kimlər narazı qaldı? Bu haqda Durna Səfərli məlumat verəcək. Təəssüf ki, münsiflər heyətinin seçimindən olan narazılıqla bağlı qarşı tərəfin fikirlərini almaq mümkün olmadı. Çünki münsiflər nəticə elan edilər-edilməz yarışmanı tərk etdilər. Avqustun 25-də Bakıda keçirilən Miss Civilization yarışmasında Azərbaycan gözəli seçilib. Əvvəlcədən müəyyən edilmiş 20 gözəl musiqi sədaları altında milli paltarlarda, sərbəst geyimlərdə, sonra gəlinlik qiyafələrində, daha sonra gecə libaslarında, ən sonda isə xəz geyimində səhnəyə çıxıblar. Gözəli seçmək üçün münsiflər heyətində stilistdən tutmuş müğənniyə qədər 7 müxtəlif peşə sahibi təmsil olunurdu.
Azərbaycan gözəli adını qazanmaq uğrunda iştirakçı qızlarla yanaşı ailə üzvləri, dostları və tamaşaçılar da həyəcan içində idilər. Münsiflərin birgə qərarı bəlli olandan sonra bu həyəcana son qoyuldu və Miss Civilization Azərbaycan 2012 mədəniyyətlər gözəlinin adı açıqlandı. Aytac Ağasıyeva 19 nömrəm. Adı da gözəl, soyadı da gözəl, özü də gözəl. Təbriklər. Yarışmamızın birincisi Azərbaycan gözəli inşallah sentyabr ayında Heydəliyev sarayında dünya yarışmamızda yarışmasında məmləkətimizin gözəllik müsabiqəsi bununla bitməyib. Yarışmanın ortasında iştirakçılardan Diana Eyyubova ilə təşkilatçılar arasında mübahisə yaranıb. Diana Eyyubovanın dostları hesab edir ki, gözəl seçkisi ədalətsiz aparılır. Bir справедливости не было никогда не будет. Когда договорённость есть, человек хоть и расстреляй, всё равно первое место никогда не добудет. Вот у меня заключено. Да, она одна мен дивали. Мен хам onu Aygün Kazimov 19'a nömrə verdim. Nömrəni amma sel hay huy olmadı. Heç sağ ol demədilər. Çox gözəl qıza verdilər. Ancaq ona veriblər. Bir sənə görə birinci yer verir. Onun 6 yaşı var. Если keçirsiniz, как сказать вам, соревнования выбирать 16 до 20 лет, с 20 до 25 лет. Bu başqa məsələ. Burada krasavisi yoxdur. Burada ancaq paltar göstərmişdilər. Burada bir nəfər gözəl krasavisi idi. Diana'dır. Hamısı burada onu təvəkkül saxlayırdı. Amma gedir 19 yıl. 19 nömrəyə. Gözəllik müsabiqəsinin 5 iştirakçısı digər 5 nominasiya üzrə mükafatlandırılıblar. Əsas qalib Azərbaycanın mədəniyyət gözəlinin mükafatı isə 15 min avro qiymətində tac olub. Qalib Aytac Ağacanova sentyabr ayında dünya üzrə keçiriləcək Miss Civilization yarışına qatılacaq. Reportajda qeyd olunduğu kimi yarışma zamanı digər 5 nominasiya üzrə də qaliblər müəyyən edilib. Onlar yarışmanın sponsor şirkətlərinin bəyənib mükafatlandırdığı qızlar olublar. Sizə çatdıracağımız fərqli xəbərlər bugünlük bu qədər. Ölkədə və dünyada baş verənlərdən hazırladığımız video, foto və audio reportajlarla Azadlıq Radiosu.az saytında da tanış ola bilərsiniz. Səhifəmizə gəlmişkən öz sözünüzü də deyin. Radio efirimizə Facebook və Twitter səhifələrimizdəki canlı müzakirələrə qoşulun, problemlərinizi isə qaynar xəttimizə bildirin. YouTube portalında videolarımıza baxın. Bizim görüb çəkə bilmədiklərimizi siz çəkmiş olsanız, bizimlə əməkdaşlıq edin, çəkdiyiniz maraqlı foto və videoları saytımızın simsiz teleqraf bölməsinə göndərin. Sağ olun, azadlıqda qalın.